Ötən həftə ərzində təbiət fəlakətlərindən ən çox zərər görmüş Kahramanmaraş, Hatay və Adıyaman bölgələrindəki çadır şəhərciklərdə könüllü kimi çalışan 100 nəfər Azərbaycanlı gənc millərlə zərər çəkmiş şəxslə habelə həssas vəziyyətdəki yüzlərlə uşağa xidmət edib. Bu barədə Azərbaycan Gənclər Fondundan məlumat verilib. Mütəmadi olaraq könüllülər zərər çəkmiş bölgələrdəki müxtəlif məntəqələrdə qida, geyim, dərman və müxtəlif Yardımların boşaldılması, çeşidlənməsi, paylanmasını işini icra edib zərər çəkmiş şəxslərə səyyar şəkildə su və isti içkilər paylayıb, müxtəlif ərazilərdə yerləşən məhəllələrə yardımlar çatdırıb və digər dəstək verici xidmətləri göstəriblər. Könüllülər həmçinin onlarla kəndə səfər edərək humanitar fəaliyyətlərin həyata keçirilməsində fəal şəkildə iştirak ediblər.